المهتنا بايسا كشا هذا صار لنا افسانة افسانة تفا زمجة فورما جاتو مسمى لا يخشي نفسي جاي جاي ساو كاميرا تشرا ميمان جاي اوه جاي Yeah.
bana kəstin, qırağa dur da. Bu hakimlərin əlindən ağaraq. Deyəcək. Tələsmə, elə qutarandan sonra olsun. Hələ görəsin. Gedim resepsiyonda soruşum. Zahar bilir, o zaman elə çıxar. Gələcək, gələcək. Olmayacaq, 5 nəfər olmayacaq. Həsəs sən danışdığın uşağa demək gör harada. Çatı, forması yoxdur deyə gəlmir. Hamısı naz eləyir, gəlmir, hələ insanı da. Naz eləyirlər hamısı. Üçə bir deyə, üçə bir! Vurun bunu, sən! Çək oldun. Üçə üçə. Qaşa, qaşa, gəl! Həç zata qoynatı! Deməyin. Qışqır da qışqır.
ki. Ortadasın. Kaşar, yaxşı. Ben tapadım. Gel, elmasın gel. Onu kesmeye çalışma da. Zahar müəllim, təbrikler Zahar müəllim. Veteran futbolçumuz Zahar. Bak, şükreye bak. Orta, orta, orta. Gel, gel yaksın ha. Açın ha, açın. Helal. Kaçtı solun. Bu. Orada. Ay burada, burada, bu ne burada. Arvasın kuralı çıkan topu. Kaçtı da o! Ah! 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 Hala. Hala kapı. Bak. O sakracıyıq da, hələ oyun olur. Gol, gol. Budur gəlirlər, axırda axırı yekunlaşdıramırlar.
Tez başla! Tez başla! Eşk olsun Zahar müəllim, eşk olsun. Zahar müəllim, kamera gəl elə. Oyna, oyna. Bizde, bizde. Vahit, Vahit işte. Vay olsun, vay olsun. Vay olsun. Gedin, gedin, gedin. Ah. Hey, Javidan.
Ayzal. Zal. Ayzal. 2-3 dakika kaldı. Sağ ol. Ortağın basma lan.